faktiki olarak ölkədə orta təbəqə artıq uzun müddətdir ki, sıradan çıxarılıbdır. Bir fantastik dərəcədə varlanmış məmur aliqax sinfi var və bir tərəfdə isə kasıb zümrə var. Təbii ki, bu olduqca xoşa gəlməz vəziyyətdir və partlayışa aparıb çıxara biləcək bir vəziyyətdir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Milli İstiqlal Partiyasının sədri Azuxan Əlzadədir. Azuxan bəy, xoş gördük sizi. Xoş gördük. Təşəkkür edirəm. Azuxan bəy, artıq 2021-ci il başa çatmaq üzrədir. İlin sonuna sayılı günlər qalıb. Bu il ölkəmiz üçün ictimai siyasi baxımdan sizin üçün necə yadda qaldı? Bu fonda Brüssel görüşünlə bağlı fikirlərinizi eşitmək də maraqlı olardı. İl yekunlaşmaq üzrədir. Ötən il bilirsiniz ki, 44 günlük müharibə nəticəsində Azərbaycan işğal altında olan torpaqların əhəmiyyətli hissəsini işğaldan azad elədi. Amma problemlər qalmaqdadır. 10 noyabr bəyannaməsindən sonra ötən bir ildən artıq bir qədər müddət ərzində həmin problemlərin həlli istiqamətində cəmiyyət köklənibdir əslində və bu problemlərin həlli demək olar ki, ölkə gündəmini zəbd edibdir. Ötən il, yəni yola saldığımız 2021-ci il daha çox işğaldan azad olunandan sonra ərazimizdəki bərpa quruculuq işlərlə bağlı eləcə də xüsusilə danışıqlar, bilirsiniz ki, 10 noyabr bəyannaməsindən sonra ilin əvvəlində, bu ilin əvvəlində, yanvarın 11-də Moskvada bir görüş olubdu, ikinci görüş, üç tərəfli. Ondan sonra razılaşma əldə olunmuşdur ki, martın 1-nə qədər üç dövlət hökumətlərinin mavinləri səviyyəsində görüş keçirilməli və bir komissiya yaradılmalıydı. Dövlətlər arası komissiya və bu komissiya 11 yanvarda əldə edilmiş məsələ ilə bağlı, kommunikasiya xəttinin açılması ilə bağlı razılaşmaq istiqamətində fəaliyyət göstərməli idi, konkret rəqəmlər deyilməli idi, hansı vaxta qədər kommunikasiya xəttinin açılması ilə bağlı hansı addımlar atılacaq. Amma təəssüflər olsun ki, bu baş vermədi. Ermənistan növbəti dəfə danışıqları pozdu və İl ərzində bir neçə dəfə təxribatlar törədilibdir erməni tərəfindən və biz faktiki olaraq elə bil ki, bir qədər əvvələ qayıtmalı olmuşuq və ermənilər ritorikası da dəyişibdir. Biz ermənilərə bu il ərzində çox ciddi havadarlıq edən ölkələr və beynəlxalq təşkilatlarla üz-üzə qalmalı olduq. Bu 30 illik işğal dönəmində olduğu kimi Avropa Parlamentində Azərbaycanla bağlı xoşa gəlməz qərar qəbul olundu. Güya həmin o erməni cinayətkarları təxribat və terror törətməyə cəhd göstərən və haqlı olaraq Azərbaycan tərəfindən həbs olunan, istintaqa cəlb olunan erməni hərbçilərinin hərbi əsir adlandırılaraq geri qaytarılmasından bağlı çağırışlar səsləndi. Və bütövlükdə, belə deyək də, əslində il ərzində gündəmi daha çox Qarabağ məsələsi. Ötən 30 ilə yaxın dövr ərzində olduğu kimi bu il daha çox olaraq Qarabağ məsələsi zəbd elədi. Amma bu il biz qələbədən sonrakı il olduğu üçün və qələbənin nəticələrini reallaşdırmaq istiqamətində addımlar atdığımız üçün hesab edirəm ki, daha məhsullar ilə olubdur. Qarabağla bağlı həm danışıqlar baxımından, eyni zamanda orada bilirsiniz, bərpa quruculuq işləri aparılır, kommunikasiya xətləri quraşdırılır, işğaldan azad olmuş ərazilərdə, artıq Şuşada, Ağdamda, Zəngilanda və digər ərazilərimizdə quruculuq işlərinə başlanılıbdır. Paralel olaraq minalanmış ərazilərin xəritələri verildi. İki dəfə böyük əksəriyyəti saxta olsa da bu istiqamətdə də iş gedir, ərazilərin minalardan təmizlənməsi istiqamətində və belə deyək də gündəm daha çox Qarabağa köklənibdir. Amma eyni zamanda
il başlayandan elə kommunal xidmətlərin artırılması, əvvəlcə suyun, sonra işığın, qazın və digər kommunal xidmətlərin qiymətlərinin artırılması, eyni zamanda ölkədə ərzaq məhsullarına və digər məhsullara qiymətlərin bir neçə dəfələrlə bahalaşması, bunun fonunda Azərbaycan vətəndaşının gəlirlərinin elə əvvəlki səviyyədə qalması, bir çox hallarda isə daha da az səviyyədə olması təbii ki, bir sosial gərginlik də fonu yaradıbdır ölkədə. Çox ciddi sosial gərginlik var bu hadisələrin fonunda. Təbii ki, insanlarımız bahalaşma səbəbi ilə getdikcə iqtisadi cəhətdən daha ağır duruma düşməkdədirlər ki, bu da təbii ki, hər birimizi narahat edir. Bu da digər bir istiqamət olaraq Azərbaycan insanını narahat edən və gündəmi zəbt edən məsələlərdən biridir. Azuxan bəy, ilk öncə elə bu sosial məsələ ilə bağlı bir qeyd etmək istəyirəm. Dövlət Statistika Komitəsinin açıqladığı məlumata görə ilin 11 ay ərzində, yəni noyabr ayı daxil olmaqla ölkənin ümumi daxili məhsulu 5,3% artıb. Amma siz də ölkədə sosial gərginliyin yarandığını qeyd etdiniz, bahalaşmanı vurguladınız. Bu halda maraqlıdır. Ümumi daxili məhsul artıb, niyə əhali yoxsullaşır? Statistik rəqəmlər bir başqadır. Bilirsiniz ki, Milli Məclisdə eyni zamanda Azərbaycan vətəndaşlarının orta aylıq əmək haqqının artması ilə bağlı da məsələ gündəmə gəlibdir. 800 manat civarında müəyyənləşibdir. Amma mən bu məsələ ilə bağlı da münasibətimi bildirmişəm ki, ölkədə təxminən elə statistik məlumatlara görə 2 milyona yaxın işsiz var. Bu bir gərginlik yaradır. İş yerlərinin olmaması, Azərbaycan vətəndaşının işlə təmin olunmaması təbii ki, gərginlik yaratmaya bilməz. Eyni zamanda minimum əmək haqqı 250 manat olubdur bu il ərzində. Növbəti ildən Milli Məclisdə qəbul olmuş qərara görə 300 manat müəyyənləşdirilibdir. Eləcə də minimal istehlak səbətinin bir qədər artması 207 manat səhvlənməmsə müəyyənləşibdir. Amma bu statistik rəqəmlər heç də tam olaraq Azərbaycan insanının gündəlik iqtisadi durumunu özündə əks etdirmir. Çünki bir tərəfdə işsizlər var, digər tərəfdə çox az maaş alan vətəndaşlarımız var, minimum əmək haqqı civarında və ondan bir qədər artıq. Və bir tərəfdə isə kifayət qədər böyük məvacib alan, deyək, dövlət strukturlarında, dövlət şirkətlərində, müxtəlif biznes strukturlarda işləyən vətəndaşlarımız var ki, bunlar bir o qədər də çox deyil və bu ümumiləşdirmə aparılaraq, ümumilikdə verilən əmək haqlarının orta əmək haqqı miqyasında çıxarılması və 800 manat statistik rəqəminin verilməsi heç də Azərbaycan insanını belə deyək də rahat etmir. Əksinə, bir çox insanımızda qıcıq yaradır ki, 800 manat ümumilikdə götürülmüş bir rəqəmdir. Və bu, heç də hər kəsin əl çatın olan rəqəm deyil. Ona görə də insanlar təbii ki, öz gündəlik həyatında, gündəlik iqtisadi vəziyyətində bunu hiss eləmirsə, artımı, eləcə də qeyd elədiyiniz kimi, ümumi daxili məhsulun artımını öz gündəlik həyatında hiss eləmirsə, təbii ki, bu həmin insanlarda gərginliyin qorunub saxlanmasına səbəb olur. Digər halda isə, elə siz verdiyiniz sualdan çıxış eləyərək deyirəm ki, bir çox vətəndaşlar da özlərinə də sual verirlər və bu polemikaya da girirlər ki, yaxşı, ümumi daxili məhsul artır, ölkənin neft və qaz ehtiyatları var, neftin qiyməti bilirsiniz ki, büdcə üçün nəzərdə tutulduğundan daha artıq daha qiymətə satılır və bütün bunun fonunda ölkəyə daxil olan o pullar ki, gəlir həmin sərvətlərdən, niyə vətəndaş olaraq bizim hər birimiz bunu öz gündəlik həyatımızda hiss etmirik deyə suallar verilir. Təbii suallardır. Təbii ki, Azərbaycan hökuməti bu məsələ ilə bağlı ciddi proqramlar işləyib hazırlamalıdır. Azərbaycan vətəndaşı həm
ölkənin sərvətlərinə müvafiq olaraq yaşamağa haqq edir. Eyni zamanda əvvəldə də qeyd elədiyim kimi biz ötən il möhtəşəm bir qələbə qazanmışıq və Azərbaycan xalqı qalib xalq olaraq daha yaxşı yaşayışı haqq edir. Təbii ki, bu məsələdə Azərbaycan hakimiyyətinin və Azərbaycan hökumətinin konkret olaraq üzərinə çox böyük məsuliyyət düşür və əgər insanlar böyük əksəriyyəti iqtisadi durumundan narazıdırlarsa, təbii ki, bu məsələ hakimiyyəti və Azərbaycan hökumətini ilk növbədə narahat eləməlidir və bu məsələ ilə bağlı çox ciddi addımlar atılmalıdır. Mən bununla bağlı dəfələrlə demişəm ki, Azərbaycan hökumətində hesab edirəm ki, kifayət qədər öz işini bilən iqtisadçılar da var, eyni zamanda Azərbaycan parlamentində, İqtisadi Siyasət Komissiyasında kifayət qədər ciddi iqtisadçılarımız var. Təəssüflər olsun ki, qəbul olunmuş qərarlar, qəbul olunmuş qanunlar bu istiqamətdə Azərbaycan vətəndaşının gündəlik həyatını yaxşılaşdırmağa hesablanmış qərarlar və qanunlar deyil bir çox halda və təbii ki, gərginliyin yaranmasına da, bugünkü sosial durumun bu vəziyyətdə olmasına da həmin amil çox ciddi təsir edir. Təbii ki, biz onu da nəzərə alırıq ki, müharibədən çıxmış ölkəyik, müharibədə çox böyük maliyyə sərfiyyatı olunubdur və bu gün də bərpa quruculuq işlərinə çox böyük maliyyə vəsaiti ayrılır. Bunu da nəzərə almalıdır Azərbaycan vətəndaşı olaraq hər birimizə nəzərə alırıq. Amma dövlət də, hakimiyyət də hər bir Azərbaycan vətəndaşının gündəlik həyatında çəkdiyi əziyyəti, zəhməti nəzərə almalıdır. Ən azından kommunal xərclərin bu dərəcədə artırılması hesab edirəm ki, yol verilməzdir və artıq faktiki olaraq ölkədə orta təbəqə artıq uzun müddətdir ki, sıradan çıxarılıbdır. Bir fantastik dərəcədə varlanmış məmur oliqarx sinfi var və bir tərəfdə isə getdikcə kasıb zümrə var. Təbii ki, bu olduqca xoşa gəlməz vəziyyətdir və partlayışa aparıb çıxara biləcək bir vəziyyətdir ki, bundan da ilk növbədə hakimiyyət narahat olmalıdır və ciddi nəticə çıxarmalıdır. Bir partiya olaraq, Azuxan bəy, bu kommunal xidmətlərin aşağı salınmasına, qiymətlərin endirilməsinlə bağlı Tarif Şurasına konkret rəsmi müraciət etmişsinizmi? Yox, Tarif Şurasına konkret rəsmi müraciət eləməmişik, çünki hesab edirəm ki, bu cür müraciətlərin əhəmiyyəti də yoxdur əslində qalanda. Amma biz bəyanatlar vermişik, təkliflərimizi irəli sürmüşük ümumilikdə Azərbaycan hökumətinə yönəlik fikirlərimizi bildirmişik və bildirməkdə də davam edirik. Təkcə biz yox, digər siyasi təşkilatlar da, ictimai siyasi insanlarımız da bu məsələlərlə bağlı münasibətlərini bildiriblər və təəssüflər olsun ki, nəzərə alınmır. Edilən müraciətlər, verilən təkliflər nəzərə alınmır. Kommunal xidmətlərin qiymətlərinin artırılması, deyək, həmçinin qazın, işığın, suyun və digər xidmətlərin qiymətlərinin artırılması Azərbaycan hökumətinin heç də uğurlu olmayan siyasətin nəticəsidir. Və biz hətta martın 1-də o zaman suyun qiymətlərinin artırılmasının bağlı qərar veriləndə bütövlükdə Azərbaycan hökumətini istefaya da çağırmışdır. Çünki hesab edirəm ki, Azərbaycan hökuməti əgər daha doğru düzgün siyasət yürütsəydi, bu halda baş verməzdi. Və artıq Azərbaycan prezidenti də özünün müxtəlif ranglı çıxışlarında bu məsələlərə bu və digər formada münasibət bildirib. Deyək, suyun qiyməti o fonda artır ki, Azərsunun prezidenti indi onu işdən azad etdilər. Biz də onun işdən azad olmasından bağlı çox ciddi fikirlərimizi bildirmişdik. İşdən azad olundu, amma məlum oldu ki, elə statistik rəqəmlərə görə, eyni zamanda Azərbaycan prezidentinin özünün açıqlamalarına görə ki, Azərsu uzun illər ərzində ziyanla işləyibdi, dövlət dotasiyasında işləyibdi, eyni zamanda çox böyük məbləğdə pullar ayrılıbdı Azərsuya. Azərsu belə deyək də, ziyanla işləyən bir təşkilat olsa da, onun başında dayanan adamlar, əvvəlki sədir və onun ətrafında olan bir çeke fantastik dərəcədə varlanıbdılar.
En azından son 10 il ərzində. Eləcə də bunu sokarla bağlı demək olar. Qazın qiymətləri fantastik qiymətdə artır. Limitlər deyək, artır. Bir tərəfdə insanlar bundan çox ciddi əziyyət çəkirlər. Bir ailə üzr istəyirəm, 80-90 manat qaz pulu dəyir. Yəni insanlar o dərəcədə kəskin narazıdır ki. Qış dönəmində, qış dönəmi gələn məqamda limitin artırılması, qazın qiymətlərinin artırılması təbii ki, insanların narazılığına səbəb ola biləcək bir məsələdir. Eləcə də digər dövlət deyək, strukturları var. Hamısını misal gətirmək olar. Azaldan tutmuş digərlərinə qədər ki, konkret olaraq insanlara xidmət edən sahələrdə qiymət artımı baş verir və məlum olur ki, həmin şirkətlər, dövlət şirkətləri datasiya ilə işləyirlər, dövlət hesabına yaşayırlar. Həmin şirkətlərə rəhbəri eləyən məmurlar fantastik dərəcədə varlanıb oliqarxa çevrilirlər, amma onların rəhbəri elədiyi sahələr ziyanla işləyir, datasiya ilə işləyir, eyni zamanda vətəndaşlarımız da bundan çox ciddi əziyyət çəkirlər. Bu, elə bir ziddiyyət yaradır ki, bu cəmiyyətdə həmin o ziddiyyət gətirib çox ciddi sosial partlayışlara çıxara bilər. Ona görə təəssüflər olsun ki, Azərbaycan hökuməti bunu nəzərə almayıb. Bəzi hallarda da insanda belə bir təəssürat formalaşır ki, hökumətin içərisində elə bu gərginliyin yaranmasında maraqlı olan qüvvələr var və onlar bilərəkdən bu gərginliyi yaradırlar ki, Azərbaycanın əldə elədiyi, ən azından müharibədə əldə elədiyi uğurlar, beynəlxalq arenada əldə elədiyi uğurlar sıfıra ensin və Azərbaycan vətəndaşı o qələbənin sevincini yaşaya bilməsin. Həməlik pozulsun insanlar arasında, xalq arasında. Azalın adının 8 Azuxan bəy ilə yeyə gəlmişkən dekabrın 14-də parlamentin iclasında deputat Aqil Abbas Azalla bağlı bir çıxış etdi ki, biz nə qədər təyyarə biletlərinin azaldılmasından bağlı müraciət edirik, heç kim nəzər almır. Maraqlıdır, baxın, bir partiya olaraq siz deyirsiniz ki, hökumət bizi nəzər almır, heç kim nəzər almır. Eyni zamanda deputatlar deyir ki, heç kim nəzər almır. Bəs bu halda ancaq hökumətin iradəsindən asıldım bu xalq. Yəni, bir ümumi bir rəy olmalı deyilmi ki, bu xalqın dövlətin idarə edilməsində? Bilirsiniz necədir? Artıq parlamentdə bu fikirlər səsləndirilir. Aqil Abbas onun fikirlərini mən tanışmam. Ondan əvvəl də bir sıra bizim deputatlarımız bu və digər formada qiymət artımına, mövcud vəziyyətə və hökumətin fəaliyyətinə öz ciddi etirazlarını bildirib, münasibətlərini ortaya qoyubdurlar. Amma elə özləri də eyni zamanda şikayət edirlər ki, bizə qulaq asan yoxdur, bizim fikirlərimiz qəbul edilmir. Amma biz yaddan çıxarıq ki, Azərbaycan parlamentin funksiyalarından biri də hökumətə nəzarət funksiyasıdır. Təəssüflər olsun ki, bu funksiya sona qədər yerinə yetirilmir. Hökumət üzvləri ilin sonunda gəlirlər, büdcə ilə bağlı rəqəmləri açıqlayırlar, hesabat verirlər güya. Əslində bu formal xarakter daşıyır həmin hesabatlarda və parlamentdə onu qəbul edir, bəzi xırda deyək, detallara münasibət bildirməklə və faktiki olaraq hökumət üzvləri də öz işlərini çox yaxşı görmüş kimi elə parlamentdən də çıxıb gedirlər və bu prosesin elə bu cürə davam etdirilməsində də maraqlı olurlar. Ona görə də bunu dövlət başçısı da dəfələrlə deyibdir. Bizlər də dəfələrlə deyirik ki, Azərbaycanda bir ictimai nəzarət funksiyasını öz üzərinə götürən qurumlar olmalıdır. Deyək ki, Azərbaycanda ictimai iştirakçılıqla bağlı Azərbaycan Respublikasının qanunu var. Bu qanun yaxşı işləmir. Dövlət strukturları yanında, mərkəzi icra qurumları yanında, eləcə də yerli icra qurumları yanında və bələdiyyələrin yanında İctimai şuralar son bir il ərzində formalaşmağa başladı və görürük ki, həmin ictimai şuralarda yenə də həmin dövlət strukturlarına, mərkəzi və yerli icra strukturlarına yaxın olan adamlar təmsil olunurlar. Bir nəfər, deyək, qeyri-hökumət təşkilatının nümayəndəsi və ya deyək, kimsə bəlkə bir 5-6-10 ictimai şurada təmsil olunur və onların fəaliyyəti də faktiki formal xarakteri daşıyır. Eləcə də mətbuat bu məsələlərlə bağlı münasibət bildirir, siyasi partiyalar münasibət bildirirlər. Biz mövqeyimizi ortaya qoyuruq, insanlarımız ayrı-ayrılıqda çox ciddi etirazdan bildirirlər. Hətta o həddə çatır, intihar həddinə çatır Azərbaycan vətəndaşı, etirazını bildirir hər hansı bir məsələ ilə bağlı. Təəssüflər olsun ki, Azərbaycan hökumətinin nümayəndələri bunu sıradan bir
hal kimi, adi bir hal kimi qəbul eləməkdə davam edirlər. Hətta üstəyəm Azərşığın əməkdaşlarını bıçaqladılar, Lənkəranda maşını yandırdılar, Masallıda. Oldu o hadisələr. Yəni, bu, ona görə biz həyəcan təbili çalırıq indidən ki, bu kütləri hal ala bilər və bunu nəzərə almaq lazımdır. Azərbaycan vətəndaşının maddi rifah halının yüksəlməsi Azərbaycan hökumətinin bir nömrəli vəzifəsidir. Yoxsa rüsumları artırmaqla, büdcəni şirtməklə, həmin büdcədə hara xərclənir, o da məlum deyil. Məlum olur ki, həmin o şirkətlər ki, ziyanla işləyiblər, bunlar tenderlər, dövlət tərəfindən elan olmuş tenderlərdə öz yaxın adamlarına verirlər, onlara məxsus olan şirkətlərə verirlər, özlərinə məxsus olan, ailə üzvlərinə məxsus olan şirkətlər vasitəsilə dövlət tərəfindən ayrılmış həmin tenderlə bağlı, digər layihələrlə bağlı pullar yeyilir, naməlum istiqamətdə xərclənir. Əziyyət çəkən isə sıralı vətəndaşdır. Vətəndaş nəzərə alınmırsa, heç bir halda həmin hökuməti və həmin hakimiyyəti uğurlu hökumət adlandırmaq mümkün deyil. Dövlət o zaman güclü olur ki, onun vətəndaşı güclü olur. Vətəndaşı zəif olan, vətəndaşı yoxsul olan, vətəndaşı iqtisadi problemlərlə üz-üzə qalan dövlət heç bir halda güclü dövlət ola bilməz. Bunu nəzərə almaq lazımdır və hesab edirəm ki, Azərbaycan hökuməti bu istiqamətdə çox ciddi addımlar atmalıdır. Bilirsiniz, İndi parlament üzvləri Aqil Abbas da daxil olmaqla şikayət edirlər bir sıra məsələlərlə bağlı. Hətta deyirlər, bizə eşidən yoxdur, biz məmurlara müraciət edirik. Biz üstəyəm, vətəndaş onlara şikayət eləməlidir. Onların şikayət eləməsi özü bir gülünc vəziyyətdir. Absurddur və onlar ilk növbədə ona görə baş verir ki, bütün bunlar. Həmin o parlamentdə oturan deputatların böyük əksəriyyəti xalq tərəfindən seçilmiş insanlar deyil. Təyin olmuş insanlardır. Bu, etiraf eləmək lazımdır ki, bu vəziyyət belədir, ya burada gizli bir şey yoxdur. Və təbii ki, onlar xalqın qarşısında da hesabatlı deyirlər bir çox hallarda. Və görürsünüz ki, hətta bəzi deputatlar bir məsələyə münasibət bildirir, səhərsi gün fikrini dəyişir, deyir ki, mən səhv eləmişəm, səhv qavramışam bu məsələni. Tamam, 180 dərəcə fərqli bir mövqe nümayiş etdirir və məlum olur ki, bir qulaq vurması veribdilər ona ən azından. Bəli, elə mən konkret ad çəkə bilərəm İtibar Əliyev o Salih Rüstəminin dəstəkləyən müraciət azadlığa çıxması ilə bağlı sonradan da fikir dəyişib. Üzvlərinin necə hörməti ola bilər ictimaiyyət arasında, necə növbəti dəfə çıxıb hansısa bir seçicisinin mövqeyini, haqlı mövqeyini normal sona qədər müdafiə edə bilər. Təbii ki, mümkün olan məsələ deyil, ona görə də bilirsiniz, bu məsələlər kompleks olaraq həll olunmalıdır. Ona görə Azərbaycan parlamenti azad ədalətli seçkilər yolu ilə nə qədər ki formalaşmayıb parlamentin nə o səviyyədə hörməti olmayacaq, nə də ki parlamentin hökumətə nəzarət etmək funksiyası qanunverici nəzərdə tutulmuş formada işləməyəcək. Eləcə də digər strukturlara aiddir bütün bunlar və ölkədə bu ictimai nəzarət olmadıqca, məmur öz başınalığı davam etdikcə, məmur özünü arxain hesab elədikcə, təbii ki, bu məsələlər baş verəcək və Azərbaycan insanının vəziyyətinin get-gedə daha da pisləşməsi qaçılmazdır. Azərxan bəy, son olaraq bir məsələyi diqqətinizə çatdırmaq istəyirəm. Bugün Azərbaycan mediasından çox müzakirə olunan məsələlərdən biri ilə media haqqında qanunun birinci oxunuşda Milli Məclisdən keçməsidir. Artıq ikinci oxunuşa hazırdır qanun. Bu qanun bir çox media mənsubları tərəfindən çox kəskin şəkildə tənqid olunur ki, bu qeyri-təkmil bir qanundur. Burada əsasən də mütəxəssislərin dediyinə görə YouTube kanallarının lisenziyalaşdırılmasından söhbət gedir. Ancaq konkret qanunda YouTube kanallarının adı qeyd olunmayıb. Orada platforma yayımçısı ifadəsi var. Bu qanunla bağlı sizin fikirləriniz maraqlıdır. Bu qanun haqqında nə deyə bilərsiniz? Ümumiyyətcə, Azərbaycan parlamentində qəbul olunan qanunlar, istər media haqqında qanun olsun, istər digər qanunlar olsun, tövlükdə cəmiyyəti idarə etməyə yönəlmiş qanunlardır. Və bu qanunlar bir ictimai müzakirələrdən, keçəndən sonra parlamentə təqdim olunmalı və ən azından heç olmasa parlamentdə olduğu dönəmdə də ictimai müzakirələrə açıq olmalıdır və hansı sahə üzrə qəbul olunursa, deyək, media sahəsi üzrə media haqqında qanun qəbul olunursa, təbii ki, media nümayəndələrinin, aparıcı media qurumlarının mövqeyi bu məsələdə həll edici olmalıdır.
Dövlət uzlaşdırmalıdır, maraqları uzlaşdırmalıdır. Vətəndaşların ictimai maraqları qanunvericiliyə gətirməklə bu qanunlar insanların və cəmiyyətin normal idarəçiliyinə yönəlməlidir. Yoxsa ki, qadağalarla və məhrumiyyətlərlə dolu bir qanun əgər qəbul olunursa, bu heç də ölkənin normal inkişafına aparıb çıxartmayacaq. Ona görə də hesab edirəm ki, media haqqında qanunda da sona qədər hələ məlumatlı olmasaq da, media haqqında qanunda da bir sıra qadağalar nəzərdə tutulması gözlənilir və bu təbii ki, normal qəbul edilməyəcək. Media haqqında qanun qəbul etməzdən əvvəl Azərbaycanda media üçün reklam bazarının ən azından yaradılmasının qayğısına qalınmalı idi. Bugün Azərbaycan mediası kiminsə ayrı-ayrılıqda nəzarətindədir. Çünki reklam bazarı yoxdur və faktiki olaraq bir sağlam rəqabət mühiti də yoxdur. Necə ki, siyasi partiyaların böyük əksəriyyəti belə deyək də, bir rəqabət mühitində fəaliyyət göstərmə imkanlarından məhrumdurlar. Çünki azad ədalətli seçkilər keçirilmir. Müəyyən eləmək də sona qədər mümkün deyil ki, hansı siyasi təşkilatın, hansı siyasi liderin cəmiyyətdə nüfuzu hansı səviyyədədir. Eləcə də media və digər qurumlarımız bu məsələ ilə bağlı çox ciddi əziyyət çəkirlər və bütövlükdə Azərbaycan vətəndaşı bundan əziyyət çəkir, bütövlükdə dövlətimiz bundan əziyyət çəkir. Biz dəfələrlə demişik ki, ən azından parlamentdə qəbul olunan qanunlarla bağlı, qərarlarla bağlı bir ictimai müzakirə və belə deyək də, açıq olmalıdır ki, ictimai müzakirələrə ən azından heç olmasa siyasi təşkilatlar bu müzakirələrdə iştirak edərək öz təkliflərini versinlər və real təkliflər qəbul olunsun. Təəssüflər olsun ki, biz bunu da görmürük, bu qadağalar da var. Parlamentdə yalnız qanun layihələri təqdim olunandan sonra hansı qanun layihəsi təqdim olunub, az düzəlişlərlə qəbul olunur və faktiki olaraq onların cəmiyyətə uyğunlaşdırılmasına heç bir təsir eləmək imkanlarına malik olmur. Azuxan bəy, bir məsələni də diqqətinizə çatdırmaq istəyirəm. Yəqin mətbuatdan məlumatınız var. Bugünlərdə Avropa İttifaqının Şərq Tərəfdaşlığı Proqramı samitində birgə bəyanatında Azərbaycan yekun bəyannamada bir bəndə qoşulmayıb. Belarusla bağlı olan bəndə qoşulmayıb. Belə ki, bunu Belarusun daxili işinə qarışmaq kimi qiymətləndirib. Baxın, bilirsiniz ki, son vaxtlar tez-tez aksiyalar keçirilir. Ölkəmizdə aksiyalar keçirilən zaman polis zorakılığını görməmək mümkün deyil. Bunu mətbuatda, sosial şəbəkədə yayılan videolarda əks olunur. Bu halda bu elə Azərbaycanın Belarusu da bu niyyətlə dəstəklədiyi göstərmirmi ki, öz ölkəsində insan hüquqları qorunmadığı halda o ölkə ilə bağlı bəndə ona görə qoşulmayıb? Yox, mən görüntü o cür ola bilər, amma o cür qəbul eləmirəm. Belarus bilirsiniz ki, bu şərq tərəfdaşlığı dövlətlərindən biridir, 6 dövlətdən biridir, amma bu dəfəki tədbirdə də iştirak eləmədi dövlət olaraq. İmtina edib, bəli. İmtina edib iştirak eləməkdən və ölkədəki idarəçilikdən asılı olmayaraq Belarus bu dönəm ərzində, xüsusilə də son dönəmlərdə hər zaman Azərbaycana dəstək verib, Azərbaycan haqlı işinə dəstək veribdir. Baxmayaraq ki, Avrasiya məkanında həmin quruma daxildir, baxmayaraq ki, həmin qurum çərçivəsində həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü olaraq Ermənistanın bir qurumda olmasına baxmayaraq hər zaman daha çox Azərbaycana dəstək veribdir və mən bunu Azərbaycanın da qarşılıqlı bir jesti olaraq qəbul etməyin tərəfdarıyam. Təbii ki, o fikir də doğrudur ki, hər ölkənin öz daxili məsələləri var və o daxili məsələlərinə qarışmaq doğru düzgün deyil. Belarusda insan haqlarının pozulmasından bağlı məsələ aydındır və Avropa ölkələrinin də həmin ölkəyə bu məsələ ilə bağlı ciddi iradları da göz qabağındadır. Mən ümumilikdə Azərbaycanın adının Belarusla bu məsələ ilə bağlı yanaşı çəkilməsini
hesab edirəm ki, Azərbaycan hakimiyyətinin uğuru deyil. Və təbii ki, ölkədə narazılıqlar fonunda aksiyaların da keçirilməsi təbii qarşılanmalıdır. Ən azından həmin aksiyaların keçirilməməsi üçün narazı insanları narahat edən məsələləri həll eləmək lazımdır. Yoxsa ki, həmin aksiyaları polis zorakılığı ilə dağıtmaq, bu heç də problemin həlli demək deyil. Problemi həll eləmək üçün kökündən addımlar atılmalıdır. Təbii ki, Azərbaycanda marağı olan, heç də xoş niyyətli marağı olan qüvvələr də var. Bunu da nəzərə almaq lazımdır ki, həmin narazı insanlarımızı müəyyən xoşa gəlməyən istiqamətlərə yönəldə bilərlər, amma ən azından o narazı insanların problemlərini həll eləmək lazımdır ki, onlar onun üçün səbəb verməmək lazımdır. Səbəb verilməsin və onları hansısa xoşa gəlməyən dövlətin əleyhinə olan istiqamətə yönətmək imkanlarına məhrum olsunlar həmin qüvvələr. Bunu eləmək lazımdır, amma Belarusla bağlı da mən qəbul edilmiş qərarı və Azərbaycanın mövqeyini o baxımdan doğru düzgün hesab edirəm ki, Belarus hər zaman Azərbaycana dəstək verdiyi üçün Azərbaycan da bu məsələdə ən azından səs verməməyi tərcih edib. Çox sağ olun, Azərxan bəy, təşəkkür edirəm.